Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa. Mənzil Xırdalan şəhərində yerləşir, Kristal Yaşayış kompleksində. Xırdalan şəhərində icra hakimiyyətinə yaxın. İki otaqlı bir mənzildir. Kupçalıdır. Burada belə bir santar qapısı var. Burada böyle bir konak otağı var. Burada böyle bir mutfağı var. Balkona çıkış da var. Böyle bir yatak otağı var. Xırdalan şehrinin çok güzel bir yerindedir. Kristal yaşayış kompleksindeyiz. Kanalımıza abone olmayı unutmayın. Mülkünüzün satılmasında yardımcı olabiliriz. Her kıymete uygun mənzillere təklif edə bilərik. Bugün bu kadar. Sağ olun.